bənd-bənd biz bir daha xatırlatdıq. İstəyərdik ki, ümumi olaraq son bir ilə bir daha nəzər yetirək. Bütün bəndlərə əməl olundumu və yaxud da hansı müddialar hələ də icra olmamış qalıb? Məncə 10 noyabr bəyanatının mənim düşüncəmə görə 5 bəndinə mən diqqət çəkmək istəyərdim. Bu birinci bənd. Sizin də qeyd elədiyiniz kimi bu bəndin tələblərinə görə tərəflər Azərbaycan Respublikası və Ermənistanın silahlı qüvvələri həmən atəşkəs elan olunan ana dək tutduqları mövqədə dayanırlar. Bu bənddən çıxan nəticə ondan ibarət ki, əslində bu bəndə görə orada Arçaq, Dırnaqarası yaxud Dağlıq Qarabağ kimi ifadələr işlənmədiyinə görə Dağlıq Qarabağ münaqişəsi ifadəsi də kənara atılır və Ermənistan Respublikasının əslində işğalçı statusu orada təsbit olunur. Yəni buna diqqət eləmək lazımdır. Çünki artıq münaqişə tərəfi iki tərəf kimi. Bu ermənilərin 30 ildən artıq müddətdə dünya ictimai rəyinə sırmağa çalışdığı güya Dağlıq Qarabağ adlandırılan qondarma qurumla Azərbaycan arasında olan münaqişə kimi təqdim olunmasına baxmayaraq, bu sənəddə məhz iki tərəfin Azərbaycan və Ermənistan arasında bağlandığına görə bu Ermənistanın birbaşa münaqişənin tərəfi və Azərbaycan ərazilərində əməliyyatların keçirdiyini nəzərə alsaq, bu Ermənistanın işğalçı statusunu təsbiti deməkdir. Növbəti bir bəndimiz bu qeyd elədiyiniz kimi Rusiya sülh məramlı kontingentinin bölgəyə yerləşilməsi ilə bağlıdır. Orada qeyd olunur ki, Rusiya sülh məramlı kontingenti erməni hərbi birləşmələrinin çıxarılması ilə paralel yerləşdirilir və Azərbaycan cəmiyyətinin də və hər birimizin də narahatlığıyla və deyək ki, bəzi hallarda etiraz doğuracaq əslində bəndlərdən elə birincisi budur. Çünki biz bugünə qədər Ermənistan hərbi birləşmələrinin bu ərazilərdən çıxarıldığını müşahidə etmədik. Çünki atəşkəs elan olunandan sonra Ermənistan tərəfindən verilən açıqlamalarda da o cümlədən ərazini bilən və dəqiq məlumatlar ondan ibarət idi ki, münaqişə bölgəsində təxminən 25 minə yaxın erməni silahlı qüvvələri dayanıb və bunlar əlbət ki, Ermənistan ordusunun birləşmələrdir. Orada müxtəlif adlar altında Dırnaqarası, Arçaq Müdafiə Ordusu filan kimi heç bir qurum yoxdur. Əgər Ermənistan ordusundan kənar orada hansısa hərbi birləşmələri varsa, əslində bu bəndə görə onlar faktiki olaraq terrorçu qruplaşmalar kateqoriyasına daxil olur ki, bunu da Azərbaycan dövləti uyğun zamanda, məqsədə uyğun bildiyi halda antiterror əməliyyatları keçirmək hüququnu özündə saxlayır. Əslində bu bənd bizə o hüququ verir. Çünki orada deyirəm, birinci bəndə görə tərəflər əgər Ermənistan və Azərbaycan imza atıbsa və bu hərbi birləşmələr Ermənistana aidsa, Ermənistan bu hərbi birləşmələr ərazidən çıxarmalı. Yox, Ermənistan indiyə qədər israr etdiyi kimi burada Ermənistanın silahlı birləşmələri yox, güya qondarma Qarabağ müdafiə ordusu adlanan qurumsa orada, onda o demək ki, bu anlaşmanın şərtlərinə görə bu qruplaşma qanundan kənardır və onlar əslində terrorçu bir silahlı qüvvələr kimi dəyərləndirilə bilər və əməliyyat keçirilə bilər. Digər bir bənd, sizin də qeyd elədiyiniz kimi, Laçın dəhlizi ilə bağlı olan məsələdir. Bu 5 kilometr enində nəzərdə tutulur. Burada Qarabağda yaşayan ermənilərin Ermənistanla əlaqələrinin sərbəst hərəkətinin təmin olunması ilə bağlıdır və burada bu dəhlizdə təhlükəsizliyə təminatı Azərbaycan verir. Nəzarət isə Rusiya sülh məramlı kontingenti həyata keçirdir. Azərbaycan öz üzərinə düşəni həyata keçirdi, amma bu dəhlizlə, hərəkətlərlə bağlı bir çox sıxıntılar var. Və biz bunu son bir ildə dəfələrlə şahid olduq. Bu həm 10 noyabr anlaşmasından sonra Ermənistandan Qarabağa göndərilən terrorçu qruplaşmalarla bağlı, hansı ki onların əhəmiyyətli hissəsi Azərbaycan tərəfindən aparılan 13-14 dekabr tarixdə antiterror əməliyyatının nəticəsində onlar zərərsizləşdirildi və Ermənistan məhz elə bu terrorçuları hərbi əsirlər kimi təqdim eləməyə çalışır. Bu, əlbət ki, Rusiya sülh məramlıları tərəfindən ən yumuşaq halda belə deyək, göz yumma kimi qiymətləndirilir, məsuliyyətsiz kimi qiymətləndirilir, amma
Aslında baxanda bu çok ciddi bir skandaldır. Çünkü Rusya sülh məramlıları Ermənistandan öz nəzarətləri altında olan məsuliyyət zonalarına olan hərəkətləri, ora gələn vətəndaşları, şəxsiyyətlərini müəyyən eləmədilər və onların bu ərazilərə keçməsi Azərbaycan tərəfindən razılaşdırılmalıdır. Yəni bu məsələyə bu bəndə də ciddi şəkildə deyək ki, əməl olunmayıb sülh məramlılar tərəfindən. Bu bənd üzərində istəyərdim dayanaq, çünki xüsusilə də elə...